Tanınmış aparıcı Kamran Həsənli və ailəsi koronavirusa yoluxub. Bu barədə aparıcı Yeni Avazkama məlumat verib. O bildirib ki, ailə üzvləri ilə birlikdə yeni klinikaya yerləşdirilib. Həyat yoldaşım, oğlum və mən 3 gündür xəstəxanaya yerləşdirilmişik. Müalicə gedir, yaxşıyıq. Amerikalı aktrisa, Oscar mükafatçısı Olimpia Dukakis vəfat edib. Bu barədə onun qardaşı Apollo Dukakis özünün Facebook səhifəsində xəbər verib. Aktrisa uzun sürən xəstəlikdən sonra 90 yaşında New York'da dünyasını dəyişib. Dukakis ilk növbədə Ayın Hökmündə filmindəki rolu ilə məşhur idi. Məhz bu ekran əsərin Tirol Kastorini obrazına görə aktrisa Qızıl Kürə və Oscar mükafatlarına layiq görülüb.